müğənni olduğum üçün utanıram. Şəhla xanım deyib, Həmidova Şəhla Xalq Ulduzunun iştirakçılarından birisi idi. Ən çox o xanımı izləyirdim. Səs möhtəşəm, görkəm möhtəşəm. Belə maraqlı performanslar göstərirdi. Təbii ki, milli aza istinad edirəm. Müğənni efirdə bəzi sənət adamlarının görünüşü və estetik müdaxilələrlə bağlı mövqeyini açıq şəkildə ifadə edib. O bildirib ki, son vaxtlar müğənni adı ilə təqdim olunan bəzi şəxslər onun adına belə xəcalət hissi yaradır. Hissi yaşadır daha doğrusu. Elə insanlar var ki, müğənni adı ilə televiziyada, sosial şəbəkələrdə təqdim olunurlar və öz adımı utanıram. Açıq deyirlər ki, niyə özünü yığdırmırsan? Mən deyəcəydim, yığdırmırsan. Yəni, belə əməliyyat olunmursan da, estetik. Axı, bu simanı, bu bədəni mənə Allah verib. Əgər qəza olar, ciddi problem yaranar, onu başa düşürəm. Şəhla Həmidova estetik müdaxilələrə ehtiyac duymadığını vurğulayaraq, təbii görünüşünü, onun üçün daha önəmli olduğunu deyib, sənətçi bir hadisəni də xatırladım. Yay idi. Dəniz kənarında oturmuşdum, ürəyimdən keçdi ki, Gecələr adlı mahnımı oxudum. Orada nə makyaj, nə xüsusi hazırlıq var idi. Çəkiliş üçün getməmişdim, sadəcə oturmuşdum. Məni video çəkdilər və paylaşdım. Müğənni həmin videodan sonra sosial şəbəkələrdə tənqidlərlə üzləşdiyini bildirib. Yəni, üzündə heç bir makyaj yoxdur. Heç bir belə müdaxilələr olmayıb. Dodaq özünün, yanaqlar özünün, qaş özünün, bütün də bədən özünün. Şəhla xanım, biz sizi belə də sevirik. Siz belə də gözəlsiniz, canım mənim. Heç kimə fikir vermin, heç utanı bilənmin. Onlar utansın da, sənətləri yoxdur, amma mənəm deyirlər. Sara Səfra Bahadırdan abla tövsiyəsi.